Şənliyevin övladının toyunu qeyd edən ailə axşamüstü yaşadıkları ünvana gələndə evlərinin qarət olunduğunu görüblər. 2 il əvvəl Şəmkirdə baş verən bu uğurlu faktının üstü açılıb. Həmin şəxs izi itirmək üçün evdə quraşdırılan təhlükəsizlik kamerasının yaddaş qurğusunu doğrulamağa cəhd edib. Ancaq kameranın yaddaş qurğusu əvəzinə səhvən oyun aparatını oğurlayıb. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində uğurluqda şübhəli bilinən, əvvəllər xuliqanlıq və uğurluq maddəsi ilə məhkumluq həyatı yaşayan rayon sakini Anar Məmmədzadə saxlanılıb. Həmin şəxs 2018-ci ilin noyabr ayının 24-də rayon ərazisində evlərdən birindən külli miqdarda qızıl ziynət əşyalarını, nağd pulu və digər qiymətli əşyaları oğurlamaqda şübhəli bilinir. Saxlanılan Anar Məmmədzadə oğurluq əməlini etiraf edib, o izi itirmək üçün evdə quraşdırılan kameraların yaddaş qurğusunu doğrulamağa cəhd etdiyini, ancaq yaddaş qurğusu əvəzinə oyun aparatını qarət etdiyini bildirib. Zərər çəkənlə qohumluq əlaqəsi olduğunu deyən Anar Məmmədzadə əməlinə görə peşman olduğunu gizlətməyib. Saxlanılan şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi iş başlanılıb. İstintaqın yekununda Məmmədzadənin əməlinə hüquqi qiymət veriləcək. 24 noyabr 2018-ci tarixdə Şəmkir şəhər sakini Həsənov Sakir Sabirovun yaşadığı mənzilə qansız daxil olaraq oradan 5000 manat dəyərində müxtəlif çeşidli qızıl ziynət əşyalarının, 300 manat nəqd pulunun, bir ədəd televizor qurğusunun və bir ədəd oyun aparatını oğurlayan şəxsin Şəmkir şəhər sakini əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələrinə məhkum olunmuş Məmmədzadə Anar Misiroğlu olması müəyyən edilmişdir. Həmin şəxs Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılan istintaqa təqdim edilmiş və dindirilərkən törətdiyi əməli tam etiraf etmişdir. Hasardan daxil oldum. İkinci mərtəbəyə qalxdım. Qızı zeynət əşyalarını götürdüm, bir də pul götürdüm. Birinci mərtəbədən də aparatura var idi. Elə bildim kameranın aparatı da ona görə götürdüm. Onu da qırdım attım, qızıl zeynət əşyalarını satdım, bir qismini borcumu verdim, bir qismini də xaçladım. Peşmansız mı mənim? Əlbəttə peşmanam. Həm peşmanam, həm xəcalətəm. Üzr istəyirəm. Mən sakit bağışlasın.